Rusiya-Ukrayna savaşı özünün ən çətin mərhələsini bu yayda yaşayır. Çünki Ukrayna bir tərəfdən yaxşı hazırlaşıb bu əks hücum üçün, amma o bir tərəfdən də Rusiya bütün resurslarını səfərbər edərək, Rusiya böyük dövlətdir, yenə də onun resursları çoxdur və 6-8 ay ərzində bütün resurslarını səfərbər edib Ukraynanın hücumuna hazırlıq görüb. Ona görə də hal-hazırda bu, demək, Zaporojye vilayətinin cənubunda Ukrayna ordusunun başlattığı əks hücum bu savaşın ən çətin döyüşlərindən biri, bəlkə də birincisidir. Çünki burada bir yeni bir hərb tarixi yazılır. Heç NATO dövlətlərinin təcrübəsində də belə bir şey yoxdur ki, sən yüz minlərlə peşəkar hərbçisi olan bir ordunu havada üstünlük olmadan müdafiə mövqelərindən vurub çıxardasan və onun müdafiəsini yarasan. Demək olar ki, bu mümkün olmayan işlərdən biridir. Bilirsiniz, hərb tarixində belə məqamlar olur, onlar sonradan hərb tarixinə düşür, kitablara yazılır, öyrənilir. Məsələn, onlardan biri 94-cü ildə Grozno'da Rus ordusu yeridilmişdi və Maskhadov'un rəhbərliyi ilə şəhər döyüşlərində Rus ordusunun darmadağın edilməsi oldu. Bu sonradan Qərbin hərb dərsliklərində öyrənilirdi şəhər döyüşlərinin, müasir şəhər döyüşlərinin necə aparılması ilə bağlı. Məsələn, belə nümunələrdən biri bizim xüsusi təyinatların Şuşanı yüngül silahlarla demək olar ki, azad eləməsi əməliyyatıdır. Bunlar qeyri-adi əməliyyatlardır. Belə deyək, təcrübəsi olmayan ilk təcrübələrdir. Və belə bir ilk təcrübələrdən birini də indi Ukraynaya da keçirdir. Bunu nəyə görə bu izahatı verirəm? Çünki həm qərb mətbuatında, indi onların təsiri ilə biz də bu barədə danışmışıq və bütün bizim auditoriyada da daha böyük gözləntilər var idi ki, Ukraynanın bu əks hücumu daha tez nəticə verəcək, Rusiyanın müdafiəsi daha tez yarılacaq, artıq Ukrayna ordusu Azov dənizinə çıxıb, deməli, Rusiyanın o işğalçı qüvvələrini iki yerə böləcək, amma çox çətin gedir bu işlər. Mən onun izahını verirəm ki, həqiqətən də təqribən Rusiyanın, Ukraynanın o işğallədiyi ərazilərdə 400-500 minlik bir ordusu var, minlərlə artilleriya qurğuları var, aviasiyası çox güclüdür. Günü bu gündə bu qədər yüzlərlə təyyarə, helikopter itirəndən sonra Rusiyanın yenə də minin üzərində təyyarəsi, helikopteri var və bunların xeyrisi müasirdir. Havada üstünlüyü var, artilleriyası çoxdur, mərmi ehtiyacı hiss eləmir və bu vəziyyətdə 400-500 min nəfərlik bir ordunun müdafiəsini yarmaq, həm də havada üstünlük olmadan bu da hərb tarixinə düşəcək. Görərsiniz ki, bu iş başa çatandan sonra bu barədə çoxlu analizlər olacaq, Qərbin hərbi mütəxəssisləri də bunu təhlil edəcəklər və bu hərb tarixində yeni bir hadisə olacaq ki, demək olar ki, əsasən insan resursları ilə, balaca diversiya qrupları ilə, 30 nəfərlik qruplarla, demək olar ki, əlləri ilə minaları təmizləyərək, Ukrayna o milyondan artıq ağır mina döşənmiş həmin o ərazini təmizləyir və böyük hücum üçün zəmin yaradır. Mən burada bizim hörmətli izləyicilərə demək istəyirəm ki, o böyük hücum əslində hələ baş verməyib. O böyük hücum deyəndə nəyi nəzərdə tuturam mən? Məsələn, o yüzlərlə Qərbin verdiyi tanklar var, piyadaların döyüş maşını var, zirehli maşınlar var. Onların böyük əksəriyyəti hələ döyüşə girməyib. O cümlədən xüsusi olaraq hazırlanmış o böyük briqadalar var. 20-yə qədər briqada hazırlayıb Ukrayna bu əks hücum üçün. Onların xeyr hissəsi də hələ salamatdır. Onlar o böyük hücum üçün gözləyirlər. Niyə görə girmirlər? Çünki bir dəfə yoxladılar o NATO dərsliklərinə, təlimatlarına uyğun olaraq. İyun ayının 8-də deməli bir hücum elədilər. Həmin o zirehli maşınlarla, tanklarla Rusiyanın aviasiyası yerində, artilleriyası yerində deməli, pilotsuz uçuş aparatları vasitəsilə yarım saatdə 30-a qədər hərbi texnika vuruldu Ukrayna tərəfindən. Ondan sonra başa düşdülər ki, bu minalanmış ərazi keçilmədən Rusiyanın artilleriyası vurulub sıradan çıxarılmayana və uzağa çəkilməyənə qədər və bu minalanmış ərazi təmizlənməyənə qədər həmin o qiymətli hərbi texnikanı bu minalanmış ərazidə itirmək mənasız olar. Ukrayna həm o hazırlıqlı şəxsi heyətini itirər, həm o güvəndiyi son rezervi olan silahları itirər və bundan sonra da Rusiyanın əks hücumu başlaya bilər. Ona görə də çox düzgün hərbi
strateji qurdu Zalujni. Hətta buna görə ona tənqidlər oldu dünyadan, amma mən ona əhsən deyirəm ki, bütün tənqidlərə sinə gərdi, mən onu tam haqlı bilirəm və düzgün eləyib, əsas qüvvələri qoruyub, saxlayıb və əsas qüvvələri saxlaya-saxlaya kiçik qruplarla birinci müdafiə xəttini iki yerdən yarıblar artıq. Həm də bir yerdən yox, iki yerdən yarıblar. Həm bu Orixiv tərəfdən Rabokina kəndini götürməklə deməli bir hissəni yarıblar, bir də o Zaporojye və Donetski vilayətlərinin birləşməsindən orada onların birləşdiyi yerdə deməli yarıblar birinci müdafiə xəttini. Bir istiqamət gəlir Melitopola doğru, o bir istiqamət gəlir Mariupol-Berdyanskaya doğru. Yəni ikisi də həmin o Kırım'ın quru yollarının bağlanmasını nəzərdə tutur. İndi əməliyyat hələ də çətindir. Çünki Rusiya bütün resurslarını səfərbər edir. Rusiyanın isə resursları hələ tükənmir. Baxın, ötən il Rusiya 500 min nəfər əlavə müharibəyə səfərbər edir. Artıq bu günlərdə Medvedev elan elədi ki, demək, yanvar ayının birindən bəri 280 min nəfər də müqabiləli şəkildə orduya cəlb olunub. Çünki indi Rusiya o sosial narazılıqdan qorxduğuna görə səfərbərlik kimi etmir bunu. Müxtəlif üsullarla insanları müqavilə imzalamağa məcbur edirlər, sövq edirlər, həvəsləndirirlər və nəticədə 280 min nəfər də bu il cəlb edirlər. 300 mində müharibə başlayanda var idi. Deməli, artıq Rusiyanı Ukrayna ilə savaşa cəlb elədiyi şəxsi heyətin sayı 1 milyon 100 min nəfərə çatır. Əlavə olaraq ilin axırına qədər də 200 min cəlb eləmək fikirləri var. Yəni insan resursu həddindən artıq çoxdur. Həmin o 1 milyon 100 min nəfərin hətta məsələn bir 300 mini artıq bərpa olunmayan itkidirsə, yəni ölənlər və ağır yaralılar, amma yenə də 800 min nəfərə qədər ordu var. Yenə də minlərlə tankı, minlərlə artilleriya qurğusu var Rusiyanın. Havada isə bir mənalı üstünlüyü var. Ona görə də hələ də çox təəssüf ki, ağır döyüşlər davam edəcək. Amma birinci döyüş xətti, birinci müdafiə xətti ümumi müdafiə xəttinin haradasa 60%-dir. Yəni, çoxu belə hesablasa, hərbi ekspertlər bunu belə qiymətləndirirlər ki, Rusiya bütün səylərinin, vaxtının, resurslarının 60%-ni həsr edib birinci müdafiə xəttinə. Növbəti 20%-ni ikinci müdafiə xəttinə və növbəti 20%-ni də üçüncü müdafiə xəttinə. Əgər o birinci müdafiə xətti artıq iki yerdən yarılıbsa, bu o deməkdir ki, Ukrayna indi bundan sonra zirehli texnikanı o yarıb təmizlədiyi ərazidən qabağa keçirdə biləcək. Və bir müddətdən sonra, indi mən demirəm ki, elə bu günlərdə, bəlkə bir neçə həftədən sonra artıq o ikinci minalanmış xətti açılandan sonra Ukrayna ciddi şəkildə rezervlərini işə salacaq. Ukraynanın demək olar ki, aldığı o Leopard tankların mütləq əksəriyyəti sağdır, qalırlar hələ. Oradan çox az bir itki verir Leopard tanklarının. Onu da xatırladım ki, deməli 71 Leopard 2 alıblar, 165 Leopard 1 alıblar və onun mütləq əksəriyyəti haradasa 150 Leopard ayaqdadır. Üstəlik Challenger-lər də durur yerində, Abramslar gəlir və Bredlilərdə və başqa zirehli maşınlarda həddindən artıq çoxdur Ukraynada. Beləliklə, mən hesab edirəm ki, bir neçə həftəyə Ukrayna ikinci müdafiə xəttini də yarandan sonra artıq həllici döyüş toqmaq uğrunda gedəcək. Toqmaq uğrunda gedəcək və yəqin ki, bu il həmin o maksimum vəzifələri həyata keçirmək mümkün olmayacaq. Yəni, Rusiyanın Ukraynadakı ordusunu iki yerə bölmək, Kırımın quru yollarını qapatmaq, Azov dənizinə çıxmaq kimi maksimalist vəzifələri bu il yəqin ki, həyata keçirmək mümkün olmayacaq. Çox güman ki, o işlər qalacaq növbəti ilə. Amma belə bir versiya da var ki, bütün payız və qış aylarında da savaş intensiv şəkildə davam edəcək. Amma gələn ildə tamam başqa vəziyyət yaranacaq bu savaşda. Çünki artıq bilirsiniz, yəni, şübhəm yoxdur ki, bu barədə artıq məlumatınız var, F-16-larla bağlı mühüm qərarlar verilib. F-16-ların pilotları hazırlanır və ən uzağı gələn il yaz əməliyyatlarına artıq Ukraynanın F-16-lardan ibarət, deməli, eskadrilyaları olacaq, müxtəlif rəqəmlər deyirlər, amma F-16-ları verməyə başlayıblarsa, deməli, onların rəqəmi də kifayət qədər çox olacaq ki, Rusiyanın havadakı üstünlüyünə son qoyulsun. Və gələn il həmin vaxt bu F-16-ların verilməsi tamam keyfiyyət dəyişikliyi yaradacaq bu savaşda. İndidən artıq qərar verdilər.
Demek ki, təyyarələrdən atılan xüsusi raketlər var. 160-180 km məsafəni dəqiq vuran havadan havaya raketlərdir. Yəni, təyyarənin təyyarəni vurması üçün. Görmədən, Rusiya ərazisinə yaxınlaşmadan, Rusiya təyyarələrini havada vurmaqdan ötürü bu raketlər artıq Amerika razılığını verdi. Və təsəvvür edin ki, həmin o F-16-lar, indi bir 60-a qədərin artıq razılığı var, amma Zelenski 160 təyyarə alacaqlarını iddia edir. Müdafiə Nazirliyinin əvvəlki sənədlərində 128 təyyarədən söhbət gedirdi. İndi təsəvvür edin, həmin F-16-lar 180 kilometrlik məsafəni dəqiq vuran, yəni hədəfi görmədən, deməli, AVAX sistemi vasitəsilə radarların tutduğu hədəfi 180 kilometrdən vuran raketlərlə təmin ediləndən sonra Rusiyanın heç bir hava üstünlüyü qalmayacaq. Hava üstünlüyü qalmayandan sonra o helikopterlərin, xüsusən K-52-lərin çox böyük rolu var hal-hazırda hücumun qabağını almaqda. Onların heç bir üstünlüyü olmayacaq və ondan sonra artıq həmin bu zirehli texnika ilə çox sürətlə Ukrayna ordusu hücum eləyə biləcək. Və digər bir məsələ, F-16-ların verilməsi açığı həm də belə bir strateji qərardan xəbər verir ki, deməli, Rusiyanın Qara Dəniz donanması ilə bağlı da mühüm siyasi qərarlar verilib. Çünki bu F-16-lar həm də demək, hava yer və hava dəniz obyektləri üçün nəzərdə tutulmuş qarpun raketləri ilə də təchiz olunub. Yəni, dənizdəki istənilən böyük hədəfləri də vurub sıradan çıxarda bir böyük uzaq məsafədə. Yəni, F-16-lar olacaqsa, artıq Qara Dəniz donanması da imkanlarını itirəcək. Mən burada, deməli, sizin sualınızda olan o məsələyə toxunmaq istəyirəm ki, deməli, bu baş verənlər, xüsusilə də demək, yeni müdafiə nazirinin təyin olunması ilə bağlı məsələlər, demək, bunlar necə təsir göstərəcəklər? Mən hesab edirəm ki, demək, Ukraynada yeni müdafiə nazirinin, Kırım Tatarının təyin olunması və gələcəkdəki o strateji dəngələri dəyişməyə xidmət edən bir məsələdir və bu bir daha onu göstərəcək ki, deməli, Ukraynanın Kırım əməliyyatı olmazsa olmaz olacaq və ümumiyyətlə bütün bu proseslər hərbi baxımdan ona yönəlib ki, Ukrayna Kırım da daxil olmaqla bütün torpaqlarını azad edəcək, amma çox təəssüf ki, böyük bir ehtimalla da bu il baş verməyəcək, müharibə uzanacaq, növbəti ilə qalacaq, bəlkə bundan sonra da biraz uzana bilər, amma istənilən halda artıq mənim heç bir şübhəm yoxdur ki, Rusiya məğlub olacaq. Və bir məsələni də vurğulamaq istəyirəm ki, müharibənin uzanması nəticəsində Rusiyanın məğlubiyyəti onun məğlubiyyətinin miqyasını daha da artıracaq. Yəni, bir var ki, Rusiya hansısa sürətli əməliyyatlarla, deməli, bir neçə ayın ərzində hərbi cəhətdən məğlub edilir, amma onun resursları qalır. Bir də var ki, Rusiya hal-hazırda tükənməyə doğru gedir. Bütün mənalarda insan resursları tükənir Rusiyanın. Hərbi resursları tükənir. Məsələn, bircə dənə müqayisə demək istəyirəm. Rusiyanın hazırda bir ildə 300 tank istehsal eləmək imkanı var. Amma yalnız son 3 ayda Rusiya 600 tank istəyir. Deməli, 3 ayda 600 tank istəyir. Amma bir ildə də 300 tank istehsal eləmək imkanı var. Görün, necə sürətlə tükənir resursların hamısı. Raket baxımından tükənir, 10%-in də altında raketi qalıb artıq Rusiyanın. Orada da vəziyyət çox ağırdır. Zirehli texnikanın hamısı, artilleriya belə, artilleriya ən çox idi Rusiya ordusunda. Amma hal-hazırda, deməli, bu batareya əleyhinə, bu döyüşdə qərb silahların üstün olduğuna görə, yəni o artilleriya haradan atırsa onu dərhal tuturlar və daha uzaq məsafəni vuran Ukrayna artilleriyası, daha doğrusu qərb artilleriyası, Rus artilleriyasını sıradan çıxarır. Bu, mən bilirəm ki, indi çox diqqətlə izləyənlər hər gün məlumatları alırlar ki, Rusiya ordusu nələri itirib. Orada siz fikir versəz, görəcəksiniz ki, bir həftədə bir 150 dənə artilleriya qurğusu itirir Rusiya. Həddindən artıq sürətlə artilleriya qoşunları sıradan çıxarılır. Deməli, artilleriya sıradan çıxarılır, tank ordusu sıradan çıxarılır, zirehli texnika baxımından tükədilir, raketlər baxımından tükədilir, Qara Dəniz donanması məhvə məhkum edilib. Kerçdən keçən həmin o Kırım körpüsünün tarihi həll olunub, havada üstünlüyü də F-16-lar aradan qaldırandan sonra, həmin Atakams raketləri və digər uzaq vuran hədəflər də gələndən sonra əlbəttə ki, tamam başqa bir vəziyyət yaranacaq. Qaldı ki, Ukraynanın öz silahları ilə Rusiyanın daxilindəki hədəfləri vurmağı, bu da çox ciddi bir düşünülmüş strategiyadır. Çünki Qərb özü konfliktə girməsin deyə
silahları verdikcə hər dəfə Ukraynanın boynuna qoyur ki, mənim silahlarımla Rusiya ərazisini vurmayacaqsan. Ukrayna da deyir, yaxşı, mən sənin silahlarınla elə özümün işğal olunmuş ərazimdə rəftar edərəm. Amma özü sürətli şəkildə silahlarını gəlişdirir, həm raket proqramları çox mükəmməl şəkildə inkişaf edir. Bu müharibə başlamamışdan qabaq hələ, deməli, Ukraynanın çox mükəmməl bir raket proqramı vardı. Neptun raketləri ilə məşhur, demək, Qara Dəniz donanmasının kreyseri Moskva hərbi gəmisini məhz Neptunla vurmuşdular. Bu yaxınlarda S-400-ü də Neptunla, onun daha müasirləşdirilmiş variantı ilə vurdular. Deməli, həm raket proqramını Ukrayna gəlişdirir, həm də bu pilotsuz uçuş aparatlarını gəlişdirir. Və bugün əlində olan rekord 700 kilometr məsafədəki hədəfləri dəqiq vurmalıdır. İndi Ukrayna bununla həm də Rusiyanın daxili sabitliyini aradan qaldırır. Yəni artıq Rusiyanın, xüsusən Avropa hissəsində heç kim özünü güvənli hiss eləmir. Moskvada demək olar ki, hər gün aeroportlar dayandırılır. Peterburqda neft bazası vurulur. Pskovdakı yük sərnişin təyyarələri, daha doğrusu Pskovun desant diviziyasını daşıyan həmin o təyyarələr sıradan çıxarılır. Yəni, Rusiya artıq çaşıb, elə bir vəziyyətə qalıb ki, haradan zərbə gələcəyini bilmir. Və o hər də tükənib ki, imkanları. Baxın, bu yaxınlarda araşdırmaçı jurnalistlər peyk görüntülərini araşdıraraq belə qənaətə gəldilər ki, demək, Sakit Okean hissəsindən, Yaponiya sərhədlərindən S-300-ləri Rusiyanın o başından 11 min kilometrdən daşıyıb gətirirlər cəhmə xəttinə. Təsəvvür edin. Deməli, o qədər tükəniblər ki, artıq Yaponiya sərhəddindən S-300-ləri daşıyıb gətirirlər ki, Rusiyanın hava hücumundan müdafiəsi necə qursunlar. Burada da bir neçə məqsəd var. Biri, əgər Rusiyanın daxilində insanlar bu müharibəni hiss eləməklərinə nail olmaqsa, bir hissədə bu məqsədin ondan ibarətdir ki, Rusiyanın özünün hərbi infrastrukturunu Rusiya ərazisində də sıradan çıxarsınlar. Yəni, o Rusiyanın o tükədilməsi proqramı ki var, onun o nəzərdə tutur ki, Rusiyanın hərbi potensialı tükədilsin, iqtisadi potensialı tükədilsin və Rusiyanın xüsusilə Avropa hissəsində hərbi infrastrukturu məhz Ukrayna silahları ilə dağıdılsın. Və bu da Rusiyanı əslində Ukrayna öz ərazisini azad edəndən sonra sülhə məcbur etməyin tək yoludur. Çünki Ukrayna Zelenski özü də elan elədi ki, biz Rusiya ərazisində girsək, müttəfiqlərimizi itirərik. Çünki heç kim istəmir ki, bir işğalçılıq müharibəsi olsun, Rusiyanın torpaqları işğal olunsun. Ona görə də deyirlər ki, biz sənə dəstək veririk ki, özünü müdafiə edəsən. Kırmı aldın, çıxdın 91-ci il sərhədlərinə, bundan sonra hərəkət eləməli deyilsən, ən azı bizim silahlarımızla. Bəs birdən Rusiya sülhə gəlməsə, nə olacaq? O zaman deməli, Ukraynanın o B planı sərhədinə çıxıb, sonra da məhz həmin o uzaq vuran silahlarla Rusiyanın, o vaxtilə Putinin dediyi o demilitarizasiyasını, o Ukrayna haqqında deyirdi ki, məqsədimiz demilitarizasiyadır Ukraynanın. İndi bu dəfə də Zelenski Rusiyanın demilitarizasiyasını həyata keçirə bilər. Necə? Bütün deməli aerodronları, təyyarələri, neft bazalarını, nəqliyyat qovşaqlarını və bütün hərbi obyektləri sıradan çıxarmaqla elə bir vəziyyət yarala bilər ki, Rusiya nəhayət masaya gəlsin və 91-ci il sərhədlərini Ukraynanın tanısın və bu müharibədə belə bitməlidir. Hesab edirəm ki, o proses kifayət qədər optimist prosesdir. Çətin olacaq, amma Ukraynanın qələbəsində heç bir şübhəm yoxdur.